Hacı Şahinin qəbrinin ziyarətgaha çevrilməsindən kimlər siyasi məqsəd güdür? Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Son günlər Azərbaycan cəmiyyətində Hacı Şahinin dəfnindəki qələbəlik, onun cəmiyyət arasında nüfuzunun yüksək olması geniş müzakirə olunmaqdadır. Qeyd etmək lazımdır ki, Hacı Şahinin cəmiyyətin müxtəlif təbəqələrinin nüfuzunu qazanmasının səbəblərindən biri onun əksər din xadimlərindən və bu sahədə çalışan insanlardan fərqli olaraq əl çatanlığı, sadəliyi və daimi insanlar arasında olmasıdır. O, davamlı olaraq Bakıda və bölgələrdə vətən müharibəsi şəhidlərinin dəfn və yas mərasimlərində iştirak edirdi. Sosial şəbəkələrdə olduqca fəal idi. Publika az xəbər verir ki, bunun Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin üzvü İlahiyyət üzrə fəlsəfə doktoru Ceylun Məmmədov deyib. Millət vəkili son günlər müzakirə olunan Hacı Şahinin qəbrinin ziyarətgaha çevrilməsi məsələsində də münasibət bildirib. Ceyhun Məmmədov bununla bağlı qeyd edib ki, İslam dini, dini şəxsiyyətlərə pərəstişdə, ifrata varmağın qəti əleyhinədir. İnsanların hər hansı şəxsə ehtiramla yanaşması normaldır. Ancaq bu onların müqəddəsləşdirilməsinə və bütləşdirilməsində aparıb çıxarmamalıdır. Deputat hesab edir ki, Hacı Şahinin qəbrinin ziyarətgaha çevriləcəyi və bura turların təşkil ediləcəyi ilə bağlı açıqlamalar həm də siyasi məqsəd daşıyır.